Bismillahirrahmanirrahim. Assalamu alaykum, hürmetli televizyon görüşler. İstiklal günlüğü haberlerimizi görüşenlerine kızgın karşı alımız. Ben Abdullah Yalqın. Programımızda vatanımız Şarkı Türkistan ve dünyada bulunan gün tertibindeki haberlerini huzurunla sunuş yaparız. Kanalımızda diqqatlar ekranımız olsun. Ürümçideki Uyghurlarının yerimi tutkun kılınğanlığı aşkarı boldu. 5. Oktyabr ismini aşkarlaşını xalamaydığan Ürümçi ahalisidin biri Ürümçinin hazırkı ehvalidin məlumat berip mundaq dedi. Xitay tecavüzçileri Ürümçideki Uyghurlarını tutkun kılışta qeyri yaş demey tutkun kılıdığan boldu. Burun 18-ki toşmağallarını anca tutkun kılıp ketmegen. Hazır 14-15 yaşlıq balılardın mu bahanı tepip tutkun kıldığan boldu. Sənətçi artistlarının mu həmmisi digüdək tutkun kılındı. Şükür digən naqşını etkan Muhammedcan Naqşçı Ablacan Avud her ikkilisi səbəbsizli 15 yıllıqtın qamaqqa məhkum kılındı. Hazır itot digəndək nərislər mu yoqab getdi. Lagırğa tutkun kılınğallar içidən quyup berilgənlər intayın az. Quyup berilgənlər içidə uzun yaşıqalları bir qanca aydın kiyilla ölüp getib atıdı. 22 yaşlıq bir kişi yıqında lagırdın quyup berilip həpti ötkəndə ölüp getdi. Ürümçideki tutkun kılınğan Uyghurlar bilen cemiyette kalğalarını seleştiriş arkalık Uyghurlarının yerimi tutkun kılınğanlıkı muayenleşti. Sırtlı kalğalarını mı ögünüşke selip atıdı. İzdeyiriki yoklar mı intayın köp. Ürümçide Uyghurlar bek azlap getdi. Kerni ker deme, yaşlı yaş deme. Sap 10 netçil aştak etti. Hazır abdüsü 16 yaşlı mı, 15 yaşlı mı kar yok hazır. Bunun 18 yaşı doğa hazır bu kar yok ona da. 15 yaş doşlu eğer itim iti olup kaysa apırdına. Hem idirimde ötmeydiği neylek ki? Muhammedcan Abdüşükür'de bile kıbır şükürde et nakşe kamır balı bat doğa. Aşı balı ne? Endeki abla cana dayıp çıksın ağa kıra. Çıkıp 15 yıl cuma. Hem ben bu aşı netçi sanadım ki onda onda alıp gitkilerin nurgu giyemez mi ertesiydi. Şu hazır. Onda ilk dört deydiğen eslem yok be. Her birisini ekrip çık demez mi? Hazırlık dedi. Demiz mi ömünce abi kendini dokar. Ulan lan. Tüzük nakış yok, bir tutma yok, işim yok hazır. Cimcit lan. Oo, daha şu okut kalla, o çık kalla, night az. O çık kalla'nın bir uzun bir yaşı kaldırı. Ne çay. Tabiriz bir akış. Biz 20 net yaşma, 27 yaşma, aşağı kaçma. Çıkıp ne çıkın kalmayla şu an. Kepsipti. Tıkı ya o. Tıkı gen bir sop. Üçüncü ayda çıkıp gen tok. Hazırlık ziyadesi mi almaydı ki? Aşta yırtık beti lan. Koplanmayı göründü. Çıkıkla bağındak neyiz kalmadan kendine kan akıldı. Hem de şu kısa hem de şu nöbet bizi giyilerim ki. Oy yes. Oy nimde edin siz size. 2017 yılı birinci ayıma, ikinci ayına başlayıp bütün pasportu yığıp aldı. Siz ne pasporta yürüyorsunuz? Az bir çay kullanmaydı o. Pasport bir çaysınız o buldu hem de şu. Bize bu antara daha çok okuyorsunuz. Başka şey yok. Kaşgar'da bir mescit meyhanı kılıp işildildi. 5. Oktyabr Facebook sayfası tarqalgan suratlik uchurdi ma'lum bo'lishicha, Xitoy doiralari musulmonlarni Qashqar Doppi bozoridagi masjidni mayxona va choyxona qilib ishlatishga majburlagan. Bu yil kirgandan beri Xitoy rejimi islom dini va musulmonlarga qaratgan dushmanlik siyosiy doirasi ichida Sharq Turkistonning har qaysi rayonidagi ko'cha ichi va ko'zga chiliqmaydigan o'rindagi masjidlarni chaqib atganligi xalqaro jamiyatni ko'z bo'yamchilik qilish İslam elleri ve halkara cemiyetki körüstüş üçün yol boyudaki ve merkezi orullardaki mescitlerini kuyup koyuqallıqı iniklanğan idi. Mezkur mescit, Hetgah mescitinin uduldaki Doppi bazırıgı caylaşkan iki kavetlik mescit bulup, Xitay işgalcileri bu mescitinin birinci kavetini Qashqar Şirinçüş Meyhanesi namıda meyhana, ikinci kavetini Qashqar Şirinçüş Çayhanesi namıda çayhanı kılıp işildişki mecburluğallıqı aşkarlandı. Lager xizmetçisi tərbiyeləş mərkəzi bir türmə dedi. 5. Oktyabr Zimistan Toru bərgən xəbərdə bildirilişcə, Zimistan Toru müxbiri Lizeyli Xitay tərbiyeləş mərkəzi dəb isim qoyub alğan oranının xizmetçisini ziyarət qılğanda xizmetçi tərbiyeləb özgərtiş mərkəzi bir türmə deyən. İsmini aşkarlaşını xalımağan Gülcünün Qurğas Naisi təbəlikədiki məlum lagerinin xizmetçisi müxbirinin ziyarətini qobul qılıb
özü xizmet qılıbatqan lagerda 18 yaşdan 70 yaşqıça 12 min tutqunnun qamalğanlıqını, ular içidiki 8 min kişinin er, 4 min kişinin ayal ikenlikini, tutqunlarının köp sallıqının uyğur ikenlikini, az sanda Qazaq bilen Xitayının mı bar ikenlikini, her bir grupada 60 etrafıda tutqun bar ikenlikini, tutqunlarını dinğe qarşı məzmundaki materiallarını ögünüşke məcbur qılıdıqanlıqını aşkarıldı. Xizmetçi muhbirge yana bir qancha aydın beri lagerge tutqun qılınğanlarının sani köpeyişke başlıqanlıqı, bırak kuyup berildiğallarının yok buluşu sebebiden, lagerge tutqunlarını sığdıralmağallıq sebebiden, hazır Gulcidiki başka kuruluşlarının hemmesi tok tutulup, asaslıq küşne lager kuruluşuğa işildişke başlıqanlıqını. Xitaylar terbiyeleş özgertiş merkezi dep atıp alğan oğrullarının türmedin hiç kandaq perqi yok ikenlikini, lager içindeki turmuş şaraitinin tolumu içinişlik ikenlikini, ussab kalgan tutkullar su talep kılsa, gündüpaylar pisent kılmaydıqanlıqını. Bazı vakitlerde hurnan bilen koşup berildiğin köktat suyunumu bermeydiqanlıqını aşkarıldı. Interpol Xalqara Saqçı Teşkilatının başlıqı Ming Hongwei Xitayga qaytıp yoqap ketti. Xitay Devlet Xavfsizliki Ministerliqinin sabiq muavin ministeri Interpol, yani Xalqara Saqçı Teşkilatının başlıqı Ming Hongwei 29 sentyabr günü Fransiyadan Xitayga qaytqandan keyin izdireksiz g'oyib bo'lgan. Ming Hongwei'nin Fransiyada qolib qolgan oila tabiatlari Fransiya Saqçı Dairelariga Ming Hongwei'nin Xitayga qaytqandan keyin izdirekining bo'lmaganligini, oilasining uning bilan bo'lgan aloqasining butunlay uzilganligini, uning hozir nada turibotganligi haqida mo hech qanday uchur ala olmaganligini bildirgan. 64 yoshlik Ming Hongwei ayoli va bolalari bilan Fransiyaning Lyon shahrida yashaydi ekan. U 2016 yili noyabrda Interpolning boshliqligiga tayinlanib, oilasi bilan Fransiyaga kelib, vaqtliq o'ltiraqlashgan. Onundan ilgiri o Xitay Devlet Xavfsizliki Ministerliqining muavin ministeri, Xitay Devletlik Dengiz Qirg'iqini qo'g'dash qismining boshlig'i va Xitay Devletlik Dengiz Okean boshqarish idorasining muavin boshlig'i qatorliq vazifalarini o'tagan. Bu yil 23 fevralda Interpol Dunyo Uyg'ur qurultayining raisi Dulqun Aysaning Interpolning qizil ranglik tizimligidan chiqarib tashlaganligini bildirgan va bu masalada Xitayning qonun bo'yicha ish qilmaganligini ayiblagan edi. Halbuki Xitay rejimi bu masalada qattiq itiroz bildirgan edi. Kuzatuvchilar Interpolning Xitay boshlig'ining Xitoyga qaytishi bilan yo'qab ketishi, uning bu vazifada turgan mezgilda Xitay rejimi o'ylagandek Xitayning foydasiga ish tavritilmaganligi, hatto Xitay terrorchi tizimiga kirgizgan Dulqun Aysaning ismining Interpolning qizil ranglik tizimligidan chiqarib o'tilishi bilan munosabatli bo'lishi ehtimolligini taxmin qilmoqda. Amerika elçisi biz Avrupa İttifakı bilen birleşip Xitay'a takabül durumuz dedi. Erkin Asya Radyosu'nun haberde bildirilmişçe Amerika'nın Avrupa İttifakı'da duruşluk baş elçisi Gordon Sondland Amerika'nın Avrupa İttifakı bilen bulgan bazı içki meselelerini bedirap kılıp bulgan deyken Xitay'a ortak takabül duruş hakkında fikir evetti. Washington Postisi gazetesinin 4. Oktyabrdagi haberde deyilmişçe bu yıl iyunning oxirida Amerikaning Yevropa Ittifoqida turishliq bosh elchiligiga tayinlangan Gordon Sondland Bergusilda muxbirlarga qilgan so'zida agar Amerika bilan Yevropa Ittifoqi orasida yaxshi bir savdo munosabatini o'rnata olsa, ularning birlashib Xitoyga o'rtaq taqobil turadiganligini bildirgan. U mundaq degan: "Navbatda Amerika bilan Yevropa Ittifoqining kishi beshiga to'g'ri keladigan ishlab chiqarish qimmati 40 trillion dollarga yetadi. Bizning Xitoyning kengaymichiligi Aqli mülk uğurluqları, xalqaradaki ziyanlıq faaliyetleri şundaqlı Canubi Denizdeki hərbi müdaxili hərəkətlerini tosiyalıqı da küçümüz, həm də həmkarlışış puristimiz var. Yıqın arada biz aramızdaki soğudu ticaret məsələlərini bir tərəf qalıp, bir real pürsətini barlıqı kəltürümüz. Şu arqalıq Xitayını xalqara soğuda ya ki başqı cəhətlərdə səmimi pozisiya tutuşqı qıstayımız. Amerikanın muavin prezidenti Mike Pence 4. sentyabr günü Beijing dairelerini Namuvapıq soğudu siyasi arqalıq Amerikanın yer şardaki yetekçilik küçünü acizlaştırışqı urnu vatqallıqını qattıq ayıpligan idi. Bu gün yana Amerikanın Avrupa İttifakıda duruşluq baş elçisi mi yukarıqı bayanatını tənli elan qıldı. Gordon Sondland ötken ayda yazgan bir maqalistan mundaq digan. Biz Xitayının normal bulmağan soğudu məşğulatını dərhal toxtutup, sırtqı ekivitilgən adil rekabettiki bazarını körüşünü ümit qılımız. Biz Xitayning iqtisodiy sohada normal bo'lgan savdo munosabatini barpo qilishini tashabbus qilamiz.
Qazaqstanda ötküzilgən hərbi manevir qəlibilik axırlaşdı. Qazaqstanda ötküzilgən POIS 2018 namlıq hərbi manevir qəlibilik axırlaşdı. Türkiye Avazi Redus xəbərdə bildirilmişçe, Qazaqstanda ötküzilgən kollektiv xəvfsizlik birləşmə təşkilatıqı əza dövlətlərmə qatnaşqan POIS 2018 namlıq hərbi manevir axırlaşdı. Qazaqstan Müdafiə Ministerliği tərəfindən elan qılınğan yazım bayanatda Jambel vilayətidəki Otar hərbi bazasında müşü düşənbə günü başlanğan hərbi manevrinin məqsədinin kollektiv xəvfsizlik birləşmə təşkilatıqı əza dövlətlərinin əskərləri ötürsədəki həmkarlıq qabiliyyətini östürüş, ortaq nişanlarını işqa aşırış və uruşdu maslışış qabiliyyətini aşırışdın ibarət ikənliki əskərtildi. Bayanata 3000 əskər qatnaşdırılğan hərbi manevr dairəsində 500-dən artıq hərbi taktikinin işiltilgənliki bildirildi. Hərbi manevrinin çarlaş ətirdinin axırqı vəzifisini müvafiqiyyətlik halda tamamlaşıdın kiyin axırlaşqanlıqı bildirilgən bayanatta, Kollektiv Xəvfsizlik Birləşmə Təşkilatı başlıqı General Anatoli Senderovnın hərbi manevrinin qəlbilik axırlaşqanlıqını elan qılğanlıqı bayan qılındı. Hərbi manevrğa Qazaqstan, Qırğızistan, Tacikistan, Rusiya, Belarusiya və Ermeniya qatarlıq dövlətlərinin İstihbarat xadimləri və alahidə hərəkət qısımları qatnaşdı. Türkiyəm qırındaşlarınqı iqib ol pəaliyyətəgi çakırıq. Şərq Türkistan məsəlisigə yıqındın köngül bilvatqan Alperan ocaqlarının təşkilləşi, Şərq Türkistan Təşkilatlar Birlikinin maslışışı bilən, əti 7. öktəbir yekşəmbə İstanbul Eyüp Sultan Camisi meydanıda Türkiye Şərq Türkistandakı qeyrindaşlarınqı iqib ol teməsi də çoğun yığılış pəaliyyəti elib verildi. Yığılışqa Türkiyədəki məşhur kişilərdən Ustaz İhsan Şən Ocaq Əpəndi, Cübbəli Əhməd Qoca qatarlıq alımlar və siyasətçilər həm də Alperan Ocaqlarının yetəkçiləri iştirak qılıdı. Türkiyədə yaşavatqan barlıq Şərq Türkistan xalqını bayraqlarını elib pəaliyyətki qatnışqa çağırı qılımız. Türmə və lagirdəki yıqınlarının sürət və rəsimləri bolsa taxtaylaşdırıb elib kilişini ümit qılımız. Hürmət bilən Şərq Türkistan Təşkilatlar Birliki, pəaliyyət orni Əyyub Sultan Meydani, pəaliyyət vaxtı 10-cu ayının 7-cü günü yəkşəmbə çüşdən kiyin saat 1-də. Hürmət etkili huzur görüşlər, şünaqlı bir günkü xəbərimiz müşahidə axırlaşdı. İnşallah ətki xəbərimizi görüşükçə əslərini Cənabı Allah təpşürməz. Şünaqlı proqram axırda ekran arxısındakı barlıq xizmət təşkilatlarımıza köpdən köp rəhmət edirəm. Əssəlamu aleykum və rəhmətullah.